Bir halda ki, həftənin ortasındayıq. Gəlin çərşənbənin nöqtələrini də qoyaq. Sosial şəbəkə fəalı, influencer demə, Qoq ilə bu mövzuların üstündə çəkişəcək. İki əsas şayiə: səf karantinin bərpası və müharibənin yenidən başlaması nə qədər realdır? Beynini uyutub baxanlar, YouTube-dakı siyasi absurdun 10 ballıq şkalada 11 vurması niyə heç kimə qəribə gəldi? Paşkinyan Azərbaycandan dəstək. Radikalların ona qəfil rəğbətinin gerçək səbəbi nədir? İfritə bağışlayın. İfrata varan feminizm və qadın hüquqları ilə qız hüquqlarının fərqi. Bu günlərdə cəmiyyətdə iki aktual şahiyyə dolaşıb. Bir, yenidən sərt karantin elanı olacaq və 2, Qarabağda müharibə təzədən başlayacaq. Təbii, ikisi də kifayət qədər ciddi məsələdir. Ona görə də gəlin elə burdan başlayaq. Şahiyyə deyəndə ki Cəmaatan danışdıqları əvvəl axır düz çıxır. Siz jurnalistlər filin <coughs> qulağında yatanda onlar hər şeydən sizdən qabaq xəbər tuturlar. Mənə elə gəlib ki, bu dəfə fili narahat eləməyəy məsələ tamamilə başqadır. Gəl aydınlaşdıraq ki, sevimli insanlarımız niyə bu fikirlərə düşmüş ola bilərlər? Nəçə vaxt ki, Azərbaycanda koronavirusa yoluxmanın dinamikasında stabil istiqamət yox idi. Yoluxma gah artır, gah azalırdı, gah sağalan yolxandan çox olurdu, gah əksinə. Amma son bir həftə, on gündə sabitlik yaranıb və yoluxma halları yenidən sabit şəkildə artmağa başlayıb. Əgər bir həftə əvvələ qədər gündəlik yoluxma sayı hardasa 100-200 arasında dəyişirdi isə, indi yenidən 300-ün üzərinə qalxıb. Üstəlik, peyvəndlənmə göstəricisi hələ ki, yeni sıçrayışlı artımı istisna etməyə imkan verəcək səviyyədə ən çox aşağıdadır. Azərbaycanda təxminən 300 minlərdən bir qədər artıq şəxsə vaksin vurulub. Halbuki məsələn İsraildə artıq əhalinin az qala yarısı peyvəndlənib. Bizdə həm bu faizin aşağı olması, həm yoluxmaların son günlər artmağa başlaması, həm də ən əsası qarşıda bayramların gəlməsi görən üzlərini yeni qapanma ilə bağlı proqnozlar verməyə sövq eldi. Çünki bu dinamika ilə sərbəst bayram tətilinə girsək vəziyyət bir qədər nəzarətdən çıxa bilər. Proqnoz vermək isə maraqlı da axı. Əgər dediyin tutsa ən azı 1 il mən demişdim də, girişi ilə özündən danışmaq üçün mövzu olacaq. Bura bax, heç nə bilmirəm. Nə deyirsən de. Amma karantini sərtləşdirməyin adını da çəkmə ha. Əlimdən əhəm, çaşdım. Dilimdən xəta çıxa bilər. Y Yox. Məncə də yeni karantin haqqında danışmağa lüzum yoxdur, amma son günlərdə olan artımın səbəblərini araşdırmaq və önünü kəsmək vacibdir. İnsanlar günbə-gün gün sosial münasibətləri, təmasları bəlpəliyi ilə bir-birinin evinə elçilikdən tutmuş yasa qədər xeyir-şərə gedib gəlməyə başlayıblar və təbii ki, bu zaman sosial məsafə və maska tələbi də gözlənilmir. Hə də, tutaq ki, elçiliyə getmisən. Şirin çayı maska elçəsi deyilsən ki, yada ki doğanı. Bəli. Ona görə də bayram günlərində bütün buların vurub kəllilə çardağa çıxmaması üçün işləri möhkəm tutmaq lazımdır. Bəlkə də ən pis halda vəziyyətdən aslı olaraq mümkün bayram bumundan yan keçməyi üçün qısa müddətli və yüngül məhdudiyyətlər tətbiq edilə bilər. O da ən pis halda. Əgər gündəlik yoluxmalar 300-dən çox da yuxarı qalxmasa, heç buna da ehtiyac qalmayacaq. Mənə maraqlı gələn, həm də bilirsən, nədir? Bu qış heç adi qripə yolxan adam görmədi, amma bir həftədə qrip təzədən yayılmağa başlayıb. Özdə sürətli. Elə həmin məsələdir. İnsanların sosial təmasları sıxlaşır, məsafə azalır, maska nominallaşır. Biz karantin qaydalarını ciddi şəkildə gözləyəndə, COVID-ə yoluxma zəncirini qırmağa çalışanda, istər-istəməz mövsümi qripin də qarışsın kəsmikdir, amma indi COVID-ə qarşı boşluqlar buraxdıqca qripin də yolunu açırıq. Heç olmasa daha 2 ay, dekabr-yanvar aylarındakı rejimi qoruya bilsək, hər iki virusla mübarizədə böyük xallahlar qazanmaq mümkündür. İkinci şaya müharibənin yenidən başlayacağı bir qədər daha qəliz mövzudur. Mənim müşahidələməyə görə bu şaiyənin əsas mənbiyi YouTube kanallarıdır. Gəlin mövzunun özünə keçməzdən qabaq əvvəlcə bu istiqamətdə balaca bir haşiyəyə çıxaq. Cəmiyyətdə saytlara qarşı belə bir ictimai qınaq var ki, hər küllü gürültülü, yazının məzmunu ilə düz gəlməyən yalan başlıqlarla oxucu toplamağa çalışırlar və bu pisdir. Mən bu iradələrlə razıyam. Düşünürəm ki, ciddi və peşəkar jurnalist özünü xəbər alvertisi kimi aparıb, mətahını oxucuya sırmaq üçün aldadıcı fəndlərdən istifadə etməməli idi. Amma eyni zamanda YouTube kanallarında ən yol verilməz formada haqküllü çığıran, bağıran, kişnəyən, şıllaq atan, üstəlik də ictimai təhlükəli mesajlar daşıyan başlıqlarla yayımlanan videolar nədəsə nəinki heç bir qınaq doğurmur, hətta həvəslə baxılır da. İnananlar da az olmur. Bəs hani bizim ciddiyyət sevgimiz, anti saxta sensasiyon qurmaq qalmaqal mahiyyətimiz? Belə çıxır ki, əgər saxta sensasiyaya cəhddirsə, xüsusilə sosial məsələ ilə bağlıdursa, qınanmalıdır. Yox, əgər hökumətin əleyhinədirsə, onda standartlar dəyişir və biz absurd fikirlərə inanmağa başlayırıq. YouTube-da Azərbaycanda gedən siyasi, ictimai proseslər, dövlət idarəçiliyi, Qarabağın ətrafındakı hadisələr və digər belə son dərəcə ciddi mövzularla bağlı elə fikirlərin səsləndiyi videolar var ki, adamın əli üzündə qalır. Məsuliyyət göstəricisi 0-ın altında, parlaq və maraqlı görünmək imkanlarından vicdansızcasına sui-istifadə maksimumunun üzərində. YouTube-dakı siyasi kontentə baxanda belə çıxır ki, Azərbaycanda ümumiyyətlə dövlət filan yoxdur. Biz qlanların mübarizə apardığı traybalizmin hökm sürdüyü hansısa banan ölkəsində yaşayırıq. Gücə çıxanda belinə əncir yarpaqları bağlayıb əlində nizə tutan aborigenlərlə daşlaşmaq ehtimalımız da xeyli yüksəkdir. İnsanları qınamalı deyil. Onlar alternativ fikir eşitmək istəyirlər. Televiziyalarının hamısı eyni fikirdə deyilsə, bu da insanlara maraqlı deyilsə, alternativ fikir isə YouTube-dadırsa Demək, ora da baxacaqlar. Hə. Hər şey çox sadədir. Məncə bu qədər sadə deyil. Tutaq ki, biri məsələn çörək yemək istəmir və ona alternativ qida axtarır. Gedib otlayacaq mı? Axı prinsipçə otlamaq da çörək yeməyə alternativ variantdır. Yəni alternativ fikir axtarmaq adı ilə gedib beynini zibillə doldurmaq bu nə dərəcədə düzgün tamaşası mövqeyi idi. Televiziyada deyilən sənin xoşuna gəlmir, tam başa düşdük. Amma bu o demək idi mi ki, gedib sadəcə maraqlı görünür və sənin xoşuna gəlir deyə beyninin informasiya fırıldaqçılarının ayağında futbol topuna çevrilməsinə imkan verməsən? Bununla mübarizə aparmaq lazımdır. Demək istəyirsənsə özünü yorma. Mümkün deyil, tam əksinə. Məncə sosial şəbəkələrlə heç bir mübarizə aparmaq lazım deyil. Əksinə onları marginal informasiya mənbəyi kimi yanaşıb elə O cürdə qəbul edilməyə gəyirdi. Hər kəs bilməlidir ki, orada istənilən fikir səslənə bilər, kifayət qədər maraqlı da görünə bilər, amma bunlar yetkin olmayan tamaşaçılar üçündür. Ucuz amma maraqlı söhbətlər istəyənsənsə, buyur, Hippocampun dolana qədər bax. Tində, Hində, çayxanada, pubda maraqlı amma boş söhbətlər üçün materiallar ordadır. Yetkin tamaşaçılarla isə söhbətimizə davam edəyirik. Beləliklə müharibə başlayacaq söhbətlərinin əsas mənbələrindən biri YouTube-dakı ucuz sensasiya axıntılarıdır. Hətcə buca məsələsinin başqa tərəfi də var. Geniş mənada müharibə əlbəttə ki ola bilər. Əgər 10 Noyabr razlaşmasının şərtləri pozulardsa, Ermənistan Azərbaycanın torpaqlarına yeni təcavüz, revanşa cəhd göstərəsə müharibəni heç kim istisna eləmir. Bu şərtlər indi varmı? Röşəym halında bəli var. Demək müharibə ehtimalı da röşəym halında var. Məsələn, bu həftə Qarabağ Ermənilərinin Parlament adlanan məzəli təşkilatı Azərbaycanın azad etdiyi ərazilərdə işğal olunmuş statusu verdi. Halbuki onlara verilən vaxt belə işlər üçün nəzərdə tutulmub. Rusiyası sülh mədəmlərinin burada olduqları müddət onun çünkündür ki, iki xalq düşmənçiliyi, müharibədən sonrakı yaraların sağalması mərhələsini qansız qadasız adlayıb dinc birgə yaşayışı hazırlasın. Amma təbii ki, Qarabağdakı Ermənilərin hazırda seçdikləri yollar sülhə aparmır. Onlar Odus yasul məradımlı missiyasının anlamını tamamilə yanlış qavrayırlar. O Brazil desək, bu missiyə iki sültdən səthin arasındakı yağ funksiyasını həyata keçirədir ki, temperatur çox yüksəlməsin. Ermənilər bu şansdan istifadə edib Azərbaycanlarla normal qonşu xalq münasibəti formalaşdırmalıdılar. Vaxt gedir. Olmayacaqsa, bəlli yeni müharibə gec-tez qaçılmaz hala gələcək, amma Bunu indinin siyasi reallığı kimi şərh etmək açıq-aşkar açıq, açıq, spekulyasiyadır. Bəs bu nə vaxt olacaq? E? Nə, müharibə? Yox, Ermənilərlə nə vaxt normal danışmaq olacaq ki, onları başa salaq? Güman ki, əvvəlcə məğlubiyyətin şokunu adlamalılar və yeni reallığa adaptasiya olmalılar. Çünki bu gün Ermənistanın özündə də hələ vəziyyət tam aydınlaşmayıb ki, onlar nə istəyirlər, bundan sonra hansı tərəfə gedəcəklər. İt tərəfə yoxsa işıq gələnt tərəfə? Hazırda Ermənistanda iktidarla müxalifətin arasında kimin mitinqi döyər yarışı gedir. Hər iki tərəf sübut etməyə çalışır ki, məhz onun mitinqi daha kütləvidir demək, xalq onun tərəfindədir və demək onun dediyi olmalıdır. Dırın çəkilişləri, müxtəlif fraktusların müqayisələri, hesablamalar Mitinq mövzusunu riyaziyyat məsələsinə döndədiriblər. Paşinyanın özü bir həftədə 2 dəfə mitinq keçirib. 2-ci mitinqi martın 1-inə 2008-ci ildə baş verən faiziyanın il dönümü gününə təyin eləmişdi. Yad salağ. 2008-ci ildə martın 1-ində Levon Terpetrasyanın başçılığı ilə keçirilən mitinqləri Kaçaryan hökuməti zor tətbiq eləyərək dağıtmış, toquşmalar nəticəsində biri polis olmaqla 10 nəfər ölmüş, sodakı gülərlə də 100 nəfər həbs edilmişdi. O vaxt müxalifətin liderlərindən olan Nikol Paşinyan əvvəlcə gizlənsə də sonra ortaya çıxıb 2 il həbsxanada yatmışdı. Hazırda da Kaçaryan rəsmi 1 mart qırğınına görə istintaq altındadır. Dolasıylə martın 1-də mitinqə çıxanlar həm də 13 il əvvəl ölənlərin xatirəsini yad etməyə gələcəydilər. Eyni zamanda inzibati resurslardan da istifadə edilmişdi. Buna baxmayaraq Paşinyanın mitinqi müxaliflərindən daha zəif alınıb bu faktdır. Məhz İskəndər söhbətindən sonra Paşinyan bu parametrdə görə müxalifətə uduzdur. Baxmayaraq ki, o dediyini dəbbəlliyərək geri addım atdı və bildirdi ki, İskəndərlə bağlı ona səhv məlumat verilib elmiş. Kim verib? Hökumət başçısını belə ciddi və həssas məsələdə aldatmaq bu qədər məhsandır. Gəlin özündən soruşaq. Nikol Vavayevic. Burdasınız? Ara, burada olmağıma burdayam, amma mən danışdırmayın. Danışdıqça zibilə düşürəm. Söhbət e, İskəndər kebabından getmirə. O cür biz silahdan istifadə olunsa da, olunmasa da sizə dəqiq məlumat verilməli, deildimi? Ara, o gün Putinə nə qədər yalvarmışam ki, söhbəti bağlayaq. Qərət elədim demişəm. Məni təzədən zibilə salmayın. Qoy işlərimi görüm. Onsuz da böyük çətinliklə də olsa baş qələrgəh rəisinin işdən çıxartdız da, atın onun üstündə deyən ki, yalan məlumatı Onik Gasparyan vermişdi. Ara özüm ölüm yaxşı fikirdir ha, elə deyəcəm. Marağlıdır, siz sözünüzü geri götürəndən sonra deputat Arman Babacanyan bildirdi ki, məğlub olan Ermənistan yox, Rusiya və rus silahıdır qəribədir. Sanki sizin geri çəkilmənizlə yaranan boşluğu o doldurdu. Yəni rus silahını mütləq aşağılamaq Ermənistanda idmanın yeni növünə mi çevrilib? Ara, məni danışdırmayın. Nəsə desəm təzədən zibilə düşəcəm. Qəribə bir hal müşahidə elədik. Siz mitinq keçirdiyin gün Azərbaycanda əksər müxaliflər sizi dəstəkləyən statuslar yazmışdılar. Bu nə ilə bağlıdır? Ha, birbaşa? Ciddisiniz? Tamamilə. Nə yazmışdılar ki? Xəttə qalın, indi özünüz də görəcəksiniz. Bunu bir nəfər, iki nəfər, üç nəfər, dörd nəfər eləsəydi, deyərdi ki, təsadüfdür. Amma İravanda mitinq keçiriləndə Azərbaycanın radikal müxalifəti hamısı bir nəfər kimi sanki komanda verilibmiş, Səyaq Paşinyana dəstək statusları yazmışdılar. Bir-bir stat gətirmək istəmirəm, amma ümumi məzmun və mahiyyət belədir ki, Paşinyan heç nəyə baxmayaraq Rusiyaya, Putina qarşı dirənir. Xalqı da onun yanındadır. O Ermənistanı Rusiyanın təsirindən xilas etməyə və Qərbə yönəltməyə çalışan bir az qala qəhrəmandır. Patonla. Mən 40 ilin <coughs> bloggeriyəm. Amma belə şeylər yazmaq heç mənim də ağlıma gəlməzdi. Doğurğdan qəribədir. Paşinyan Rusiyaya qarşı dirənilir, nə deməy idi? Hədisdə Kəşərdə yanağın əks fiqur kimi yerəli sürəndə Paşinyan Moskva ilə danışıqlar apardı və ona təkrar seçkidən vazgeçməyə icazə verdilədi. İskəndər quşunu uçurandan sonra ölkədə böhran yarananda üç növbədə gedib Putinə zəng vurdu və sonradan sözlərini geri götürdü. Bu Rusiyaya qarşı dirənməkdirsə, onda Kremlin qıncının altından keçmək necə olur ki? Yəni Paşinyanın Rusiyaya qarşı heç bir dirənişindən söhbət gedə bilməz. Fəqət maraqlısı budur ki, Azərbaycan müxalifəti niyə bunu iddia eləyir? Birincisi çox təəssüf ki, daxili siyasi məqsədlərlə, amma bu məqsədlə kimdən-kimdən paşinyandan istifadə etmək çox miskin variant deyilmi? İkinci məqam daha maraqlıdır. Belə görünür ki, Paşinyanın Rusiyaya qarşı dirənməsi fikrini Ermənistan cəmiyyətinə çatdırmaq üçün kimsə onu dilə gətirməli idi, amma kim Ədəməstan müxalifətinin özü Rusiyanın nəzarətindədir və bunu heç vaxt deməyəcək. Paşinyanın dəstəsi Rusiyaya qarşı dirənc göstəririk deyə bilməz. Belə çıxdı ki, Paşinyanın Rusiyaya qarşı mübarizə apardığını kiməsə dedirtmək lazımdırsa, həmin o kimsə Azərbaycan müxalifətidir. Amma o zaman bunu dedirdən kimdir? Heç kimi bağlamaqla göstərmək istəmirik, amma bu məqam mütləq yadda saxlanılmalı və Azərbaycan müxalifətinin xarizdən necə idarə olunmasına dair arqumentlərin siyasətində gözəgəlimli bir yerə yazılmalıdı. Agressiv feministlər mi deyək, qadın hüquqları uğrunda ifritə, pardon, ifratə varanlar mı deyək, bilmirəm, adlarını nə qoysaq yaxşıdır. Bəyan etdilər ki, martın 8-də şəhərin mərkəzində qadın hüquqları ilə bağlı yürüş keçirmək istəyirlər. Xüsusi karantin rejiminin davam etdiyi nəzərə alsaq, bu elə indidən qanunları pozmaqdır. Güman ki, onların istədiyi də zətən budur. Əvvəlcəcəhdi bədən əzalarına ifrat azadlıq tələbləri ilə yadda qalan bu ultra övrətizm hərəkətinin niyyəti öz yerində, amma Azərbaycanda qadın azadlığı, qadın hüquqları probleminə düzgün məntiqi vurğularla yanaşmağın vaxtı da çoxdan keçib. Qəribədir ki, feministlərin bu ilki şüarlarından biri qadın qətilləri siyasi şəkildədir. Bunun nə demək olduğunu bəlkə ancaq Demək oq başa düşə bilər. Mən gələt eləyirəm. Azərbaycanda qadınlara qarşı baş verən ailə daxili zorakılıq hallarının mahiyyəti ailə modelimizin keçid dövründə olmasının yaratdığı düşüncə ziddiyyətlərindən doğur. Yəni bir tərəfdən ənənəvi patriarxal ailə münasibətləri onsuz da yavaş-yavaş öz mövqelərini təhvil verməyə gedir. Digər tərəfdən qadın, daha doğrusu qızların təfəkkürü bundan qat-qat sürətlə dəyişir. Yaxud daha dəqiq dəyişdirilir. Cəmiyyətin orta vəziyyətini götürsək, bu gün Azərbaycanda cəmi 10-15 il əvvəlki patriarxal ailə modeli yoxdur. Daha 15 il sonra da bugünkü ailə münasibətləri də yəqin köhnəlmiş mühafizəkarlıq təsiri baş göstərəcək, amma bu prosesin süni şəkildə sürətləndirilməyə çalışılması sonda qadınlara, daha doğrusu qızlara qarşı ailə daxilində zoradakılıq hallarının çoxalması ilə nəticələnir. Qəribə səslərinə bilərəm, Azərbaycan da qadın hüquqlarının pozulması ilə qız hüquqlarının pozulmasını bir-birindən ayırmaq lazımdır. Bunlar tamamilə ayrı-ayrı məsələlərdir. Qadın hüquqlarının pozulması o deməkdir ki, qadınların təhsil almaq, işləmək, karyera qurmaq, vəzifələr tutmaq və s. və ilahi hüquqları məhdudlaşdırılsın. Bizdəki problemin mahiyyəti bu deyil. Əksər hallarda konfliktlər qadın ilə cəmiyyətin və ya dövlətin, hətta ərlə arvadın yox, ata ilə qızın arasında yaşanır. Çünki Onların inandığı dəyərlər bir-birindən o qədər uzaqlaşıblar ki, toquşmaları çox ağrılı olur. Hazırda fəciətləri azaltmaq üçün o iki tərəfin dəyərlərini bir-birinə yaxınlaşdırmağa ehtiyacı var, amma radikal feministlər əksinə, onların arasındakı uçurum daha da böyüdü. Bu məqamda Azərbaycanda feminizm övretizmə çevrildi. Yəni dünənə qədər ki, ana xanım forma və məzmunca elə həmin ana xanım qalır, fəqət elan eləyir ki, o indi anna xanımdır və buna uyğun yaşayacaq. Feminizm ana xanımın ətrafındakı mühitin məzmunu və mahiyyətcə dəyişib onu yeni bir qadın tipinə çevirməsi uğrunda çalışmalıdır. Amma bizdəki övretizm məsələyə ayrıcılıq yanaşır. Onlar elə köhnə patriarxal mühitdə zorla Qadın gözlüdür nə istəsə eləyər, nidasını kişilərin gözünə soxmaqla. Fərqlil düşüncəli qadın fərdləri yaratmağa can atırlar ki, bu da sosial münasibətləri gərginləşdirir. İndiki mərhələdə tam əksinə, Azərbaycanda ailə modelinin keçidi dövrünü daha ağrısız eləyə biləcək mülayim feminizmə ehtiyac var. Bunu başa düşsələrdi bəlkə feministlər toplum üçün həqiqətən də faydalı da ola bilərdilər. Bu günlük bu qədər. Cəmiyyətimizdə baş verən hadisələrin axarını izləmək, mahiyyətinə varmağa çalışmaq və hər bir halda möhkəm olmaq lazımdır. Möhkəm olun.